Azərbaycanda insanlara heç bir məlumat vermədən internet xidmətləri bazarında baş verən bahalaşma əhalinin narazılığına səbəb olub. Belə ki, tarif planında internet sürəti 2,5 dəfə artırıldığı deyilsə də, bir çox istifadəçilər faktiki sürətlərin elan edilmiş sürətlərə uyğun gəlməməsinə şikayətlənirlər. Biz də Kanal 13 olaraq paytaxt sakinlərinin bununla bağlı fikirlərini öyrənməyə çalışdıq. İnternet qiyməti və artımdan sonraki sürət sizi qani edirmi? İnternet qiymətləri bağlaşdıqdan sonra sürət sizi qani edirmi? Bəli, əlbəttə ki. Yəni, əvvəl olduğu sürətdən daha çox keyfiyyətlidir bunlar ki. Yəni ki, əvvəl olan sürət çox aşağı idi. Yəni, az verirdilər. İndi demək olar ki, həm qiymət yaxşıdır, həm də ki, sürəti yaxşı. Çox qani edir. Maşın sürəti? İnternetin sürəti? İnternetin yox. Niyə görə? Azdır da sürətdir. Qiymətlər qalxır, sürət yoxdur. Yox, yavaşdır. Modemi də dəyişmirlər. Şirkətin özü artırdı bu barədə. Məlumat verirlər, amma nə sürət artıb, nə də modem deyirlər, dəstəklənmir, modemi dəyişmirlər. Ən azından yəni, qiymət qalxırsa modem dəstək də olmalıdır. Hal-hazırda sürətdə onsuz da qalxmayıb, kifayət deyilirdi. Yəni, yararsız bir şey oldu, əksinə cibə ziyandı. Yəni, qaba mən ödəyirdim 18-17 manat, indi 25 manat. 27 manat? Yox, daha 25 manat ödəyirəm mən. Amma belə baxıram ki, Allahın olsun, yəni başını sərv edir, şey, ləğv edəcəm. Yəni, heç cürə. Yəni, orada düz deyirlər ki, güya Qarabağ 50, nə bilim, nəsə bir şey olarsa endirim var. Yəni, bu birdən-birə bu boyda qalxmağı, ehtiyac var idi belə bir qiymət artımına, əvvəlki sürət yenə də dəyişməyib. Yox, dəyişməyib, eyni sürətdir. Amma qiymət niyə qalxıb, nəyə görə qalxıb, səbəb nədir, onu bilmirik. Sürət eyni sürət, eyni qaydada da qalır. Sayıcı olaraq qiyməti qaldırırlar. Valla, şikayət elində deyir belədir. Yəni, başqa heç, nə deyəsən, ondan heç nə deyə bilməz. Təbii ki, xoşun gəlmiş də. Mən internet nə olduğunu hələ... Xeyr, xeyr. Super. Razısınız daha çox. Öncəkin? Çox, həddən artıq. Qiymət qalxandan heç bir dəyişiklik olmayıb sürətdə, amma belə köhnə sürətdir də yəni. Sizin qiymət... ehtiyac var idi qiymət qalxandan? Təbii ki, yox. Yox. Mən Füzul rayonlanam. Heç kəsim yoxdur rayon. Həyatda təkəm 76 yaşım var. Sağ olsun, prezidentim ayı verib. Bir otaq verib, orada gec verib. 27 ildən sonra verib. 27 il Bakı şəhərində daşın üstə oturub, limon satmışam, onunla da yaşamışam. İndi qədər 80 az qalıb yaşım var. Allaha pənah, Allah ölərəm, ölərəm. Belə. Belə də yaxşı da olur, pis də olur. Bəs əvvəlki qiymət, əvvəlki sürət olsaydı? Bilməm, yaxşıdır. O ola bilər, şəbəkə ilə də əlaqədar ola bilər. Elə bir şey ola bilər ki, heç o interneti ötürəndən olmasın. Yəni ona görə də yəqin ki, yaxşılaşan, lap yaxşı. Yox, yox. Ev interneti yoxsa da? Evdəki internet. Bahalaşdı. Bəs əvvəlki qiymətə, əvvəlki sürət olsa eyni şeydir, fərq nədir ki, dəyişim idi üstə. Tamam, mən istifadə... başım çıxmır. Yox, istifadə edirəm. Bəli, bəli. Bizi izlədiyinizə görə təşəkkür edirik. Yayını bəyənib paylaşmağı, kanala abunə olmağı unutmayın.